Azərbaycan Prezidenti İlham Əliyev Bakının Qaradağ rayonunun Löşbatan qəsəbəsində Qarabağ, Böyük Vətən müharibələri, Çernobıl əhalilərinə və şəhid ailələrinə mənzillərin və avtomobillərin verilməsi mərasimində çıxışı ilə bağlı məlumat yayan APA İnformasiya Agentliyi təhrifə yol verib. Kanalımız xəbər verir ki, söz gedən xəbərin yayılmasının ardınca APA Holding APA yanlışlığa görə üzr istəyir. Başlığı ilə məlumat yaysa da agentliyin bu üzrü qəbul edilməyib. Üzr yazısından bir qədər sonra APA Holding, APA AS, Lentas, APA Sport AS və digər saytların girişi bloklanıb.